Böyük Britaniyanın baş naziri Boris Johnson növbəti dəfə Ukraynaya səfər edib. Boris Johnson səfər çərçivəsində Ukrayna prezidenti Volodymyr Zelenski ilə görüşüb. Xatırladaq ki, Birləşmiş Krallığın baş naziri bu ilin aprel ayında da Kiyevə səfər etmişdi. Ukraynanın əsas siyasi gündəmi isə Avropa Komissiyasının ölkəyə Avropa İttifaqı üzvlüyünə namizəd statusunun verilməsini tövsiyə etməsi oldu. Let me start with Ukraine. Brüsseldə Avropa Komissiyasının sədri Ursula von der Leyen Avropanın qonşuluq və genişlənmə üzrə komissarı Oliver Varhelyi ilə birgə mətbuat konferansında bu xəbəri açıqlayıb. Avropa Komissarları Kollegiyası Ukrayna, Moldova və Gürcüstanın Avropa İttifaqına daxil olmaq üçün müraciətlərini təsdiqləyib. Avropa Komissiyası Şuraya tövsiyə edir ki, birincisi Ukraynaya Avropa perspektivi, ikincisi namizəd statusu versin, deyə von der Leyen bildirib. Avropa Komissiyası Moldova ilə bağlı da oxşar tövsiyə verib. Amma Gürcüstan barədə Avropa Komissiyasının təklifi başqadır. Namizəd statusu almaq üçün Tbilisi bir sıra islahatlar aparmalı olacaq. Qeyd edək ki, iyunun 23-24-də Brüsseldə keçiriləcək sammitdə namizəd statusunun verilməsi məsələsinə Avropa İttifaqı ölkələrinin prezidentləri və baş nazirləri tərəfindən baxılacağı gözlənilir. Müsbət qərar üçün ittifaqın 27 dövlətinin hamısının yeşil dəstəyi lazımdır. Rəsmi Kiyev isə Rusiya vətəndaşlarının Ukraynaya vizasız girişinə qadağa qoyub. Prezident Volodymyr Zelenski iyulun 1-dən etibarən Ukraynaya səyahət etmək istəyən Rusiya vətəndaşları üçün viza rejiminin tətbiq olunacağını açıqlayıb. Dövlət başçısı bu addımın Ukraynanın suverenliyi və ərazi bütövlüyünü hədəf alan təhdidlərlə mübarizə çərçivəsində atıldığını vurğulayıb. Bu arada Rusiya prezidenti Vladimir Putin Peterburq Beynəlxalq İqtisadi Forumunda çıxışı zamanı gündəmdə yer alan mövzulardan söhbət açıb. O bildirib ki, Avropa İttifaqının anti-Rusiya sanksiyalarından birbaşa hesablana bilən itkiləri 400 milyard dollar təşkil edəcək. Putin Rusiya iqtisadiyyatının gələcəyi ilə bağlı bədbin proqnozlarının özünü doğrultmadığını söyləyib. Qlobal böhrana səbəb olan Ukraynanın taxıl ixracına da toxunan Putin, taxılın daşınması ilə bağlı qərarın Ukrayna rəhbərliyindən asılı olduğunu vurğulayıb. Ukrayna taxılının ixracının 5-6 variantı var. Qoy Kiyev hakimiyyəti okeanın o tayındakı sahiblərinə istiqamətlənmədən bunu necə edəcəyini özləri qərar versin, deyə Rusiya lideri bildirib. Vladimir Putin rəsmi Kiyevə taxılın ixracı üçün Qaradəniz limanlarına alternativ olaraq ən ucuz yol Belarusu, həmçinin Polşa və Rumıniyanı tövsiyə edib. Xavər Əliyeva, Xəzər Əbdüləliyev, İlkin Cəlilzadə, ASTV Xəbər.